xüsusi karantin rejiminin sertleştirildiği şehir ve rayonlarda hafta sonları bütün ictimai nəqliyyatın hərəkəti dayandırılır. Oxu24.com haber verir ki, bu məhdudlaşma aşağıdakı tarixlərə şamil ediləcək. 18 iyul saat 00'dan 20 iyul saat 06.00'a dək. Xatırladaq ki, Goranboy, Göygöl və Mingəçevir şəhərləri Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonları daxil olmaqla Bakı, Cəllabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax, Goranboy, Göygöl şəhərlərində və Abşeron rayonunda xüsusi karantin rejimi 2020-ci il 5 iyul saat 06.00'dan 20 iyul saat 06.00'a dək uzadılıb.